Bala Cəfərli Qacar Azərbaycan. Bu möcüzəli yerə bir baxağın. Fek gətirib göstərdiyi bu yer Bala Cəfərlidir, Qazağın Bala Cəfərli kəndi. Bala Cəfərli kəndi gördüyümüz sarı xətt Ermənistan-Azərbaycan sərhədidir. Ermənistan-Azərbaycan sərhədi Bala Cəfərlinin demək olar ki, tam içindən keçir. Sərhəd xəttdən kəndin mərkəzinə kimi 270 metrdir. Bu birincisi tərəfdən 400 metrdir. Hətta Bala Cəfərliyə gələn yolun xəriti ilə erməni ərazisindən keçir. Sovet dövrünün bir xain planı idi ki, bu yerləri ermənilərə yavaş-yavaş parçalayıb versinlər və hətta yolu belə ermənilərə bölüb veriblər. Çox maraqlı gəlir ki, bu xəritə bölənlər nəyə görə yolu erməninin ərazisinə salır? Azərbaycan kəndlərinə gələn Bala Cəfərli, burada Barxudarlı, Sofulu, bu kəndlərə gələn tək bir yolu onu da erməni ərazisinə salır. Sovetin Azərbaycan üçün, Azərbaycan xalqı üçün elədiyi xainliğin mərtəbəsinə baxın. Bala Cəfərlinin ərazisinə baxın və itirdiyimiz Barxudarlı, Sofulu ərazisinə baxın. Nə qədər yerlərimizi ermənilər alıb, nə tər alıblar bu ərazidə. Güya ki, əkin eləmək yeri verin, bizə ermənilərin ehtiyacı var əkin yerinə deyə bu yerləri Sovetdən icazə ilə alıblar və bu iki kəndi Barxudarlıyı Azərbaycandan ayırıblar. Bilirsinizmi niyə buranı alıblar? Çünki burada ən zəngin gil yataqları var. Bu gördüyünüz yataq gil yatağıdır. Sovet İttifaqında ən məşhur göndərdiyi gildir bura, gil yeridir. Burada da həmin o məşhur gil zavodu yerləşir, Azatamıq. Bəli, bu yerlərin zəngin yataqları olduğu üçün ermənilər bu yerləri qabaqcadan öz ərazilərinə qatmaq niyyətində olublar. Və Bala Cəfərliyə qayıdaq. Baxın, Bala Cəfərlinin ərazisini nə qədər balacaladıblar, nə qədər hər tərəfdən sıxıblar. Baxın, erməni kəndləri nə qədər uzaqlıqda yerləşir. Ancaq onlara bu əraziləri onlara veriblər. Nəyə əsasən veriblər? Niyə veriblər? Çox müəmmalı, çox alçaq bir plana əsasən bu işi görür. Bala Cəfərinin sakinləri nə qədərdir? Bala Cəfərinin 20-30 ev var. 20-30 ailə yaşayır burada. Bu 20-30 insan qurdun qarşısında quzu kimi ermənilərin mühasirəsinə atılıb. Allah bunlara bu yerləri nəsib eləyib və bunlar vicdanən, namusla, heç kəndlərini buraxmadan, qeyrətlə öz torpaqlarını qoruyurlar, saxlayırlar. Mən indi bu Bala Cəfərinin yerləşdiyi yeri kənd əhalisindən ətrafın nə tər görünür, onu göstərəcəm. Baxırsınız, bu sarı xətt Ermənistan, Azərbaycan sərhədidir və bütün ətrafdakı dağlar, dərələr, təpələr hamısı ermənilərin, ermənilərə məxsus ərazilərdir və bu yüksəkliklərin hamısında yerləşən erməni hərbi postları, hərbi səngərləri yerləşir və davamlı sürətdə də azərbaycanlıları ateş altında saxlayırlar. Bu səngərlə kəndin məsafəsi cəmi 900 metrdir. Ən yüngül silah belə 1000 metrə dəqiq ateş asa bilir. Baxırsınız, gördüyümüz boz yer Didivan gölü dediyimiz süni su hövzəsidir. Hal-hazırda qupquru susuz bir halda, axır vaxtda yağışların və qarın az olması 2 ildir. Bu gölü tamam qurudur. Bu kəndin əhalisinin haqqı ödənmir deyən devlət səviyyəsində proqram qurulmalıdır, dolanması təmin olunmalıdır. Baxın, erməninin tam ucunda, baxın, bu kənd də buradan çıxsa, tam xanlıqlara kimi, onsuz da yol erməninin xəritəyə salıblar, tam gölün qırağına kimi ermənilər gələcəklər. Bir bu kəndin 20 nəfər əhalisinə görə ordumuz da fədakarlıqla bunları qoruyur, saxlayır. Baxın, alçaq sovetin qurduğu xəritə nəticəsində tam xanlıqlara lap yaxın yerə kimi ermənilərə torpağı şəklində veriblər. O kəndin yoluna səbəb ordumuz heç olmasa bir az irəli çəkilib ki, ermənilər tam kəndlərimizə hücum eləməsin, kəndimizə girməsin. Heç olmasa bu kəndi hörmət eləyək, bu kənd əhalisini qoruyaq, saxlayaq. Bunlara xüsusi proqram verilməlidir, yaşayanlara bunlara müavinət verilməlidir. Gölün qırağında olub, ancaq susuz qalmış belə bir kənd. Mən indi bir video buraya əlavə edəcəm, internetdən gördüyüm. 2014-cü ildə bu kəndin halı nə vəziyyətdə idi? Gəncə Qazax düzənliyində yerləşir. Axsava çayının üzərində yaradılmış sambarı kənd ərazisində yerləşdiyinə görə ərazini iki hissəyə bölüb. Böyük Cəfərli, Bala Cəfərli. Bala Cəfərli əhali sayı çox az qalıb.
Kənd əhalisinin əksəriyyəti Qarabağ müharibəsinin alovlu illərində kənddən köçüb. Mərkəzi Qazax rayonunun əhalisinin əksəriyyəti Bu gördüyünüz yüksəkliklərin hər birində erməni postları yerləşir və bu kəndin içindən çəkilişdir. Görün, nə qədər acınacaqlı, çətin bir vəziyyətdədirlər. Qala Cəfərli kəndi yenidən erməni ordusu tərəfindən atəşə məruz qalıb. Kənddə bir neçə evin divarları və damları zədələnib. Ətirlər, o qədər ətinlər ki, belə burada duruyuz. Kəndimdə də çıxmayacaq. Öləmə kimdə burada öləcək. Neçə günəndə də burada öləcək. İnsan, qadın, anam burada öləcək deyib torpağa yiyələnir. Tək ki, baş məmurlarımız, rəhbərlərimiz də bu şəkildə vətəni, torpağını sevən olaydı. Heç bizim yerlərimiz inək başdan satıla-satıla gəlib çıxardım. Gün də atılar, ay nənə. Mənim dərim, mütəm, mənim... Cəfərli kəndi erməni mövqeylərini... Bu, həmin o, 800 metr məsafədə olan erməni postudur. Tam 800 metr bu kəndin mərkəzinə kimi 800 metr aralıdadır. Nə zamandan erməni qarşısında dimdik duran kəndlərdəndir. 21 ildir ki, kənd müharibə şəraitindədir. Bütün bu illərdə güllə səsi insanlar üçün küçədən gələn uşaq səsi qədər də olmadı. Ermənilərin qarşısında, baxın bu kəndin halına, əhvalına. Açma dayanmır, gecə gündüz isim, kənd samahatını atacaq, tutular. Qabaq isim, ancaq kəndi atırlar, kənd samahatını atmırlar. Bu, 2 gün ərzində kənd samahatı isim, görünən kimi kənd samahatını atırlar. Vurmağa çalışırlar kənd samahatını. Baxın, başının üstündə güllə. Ermənilər kef üçün atırlar, maraq üçün atırlar. Heç bir cavab yoxdur deyən atırlar. Öldürmək istəyir. Və bu adamın bacısı da şəhid olub bu evdə. Mən bu da evim, bax, bu da güllə deşik. Aşağıda 5-6 yerə deyək. 2000-ci də mən 17 yaşında bacım, bax, bu evdə isəm. Birinci mərtəbədə sinəsində bir sniper gülləsində şəhid edibdilər. Bu dəqiqə hal-hazırda mən 3 evladımla, bir arvadımla, bir özüm isəm, bu ki, evdə yaşayıram. Dəfələrlə isəm, rəhbəriyə deyirəm ki, mənim vəziyyətim burada çətindir, heç kim baxmır. Dəfələrlə müraciət edirəmişəm, xahiş edirəmişəm, deyirlər ki, nə eləyək, döyüş bölgəsi müharibə gedir. Nə eləyək, döyüş bölgəsidir, müharibə gedir. İldə 5 milyard silaha, orduya pul xərcləyən dövlət öz 20 nəfər əhalisini təmin eləyə bilmir, qorunmağını təmin eləyə bilmir, dolanmağını təmin eləyə bilmir. Deyib yoxdur, biz vətən uğrunda şəhid oluruq. Kənd sakinləri deyirlər ki, biz Ermənistanla təməs xəttində üz olmağımıza baxmayaraq, heç nədən qorxmuruq və heç zaman kəndimizi tərk etməyəcəyik. Bəli, öz kəndini atıb çıxmaq istəməyən Bala Cəfərli kəndinə yardım edin, ey dövlət, ey insanlarımız. Bu kənd bizim fəxrimizdir, bu kənd bizim dirəyimizdir. Bu kəndə səbəb ermənilər o yanı bərə keçə bilmirlər. Əlbəttə ki, bunlar da yardıma ehtiyacları var, qazına, şığına. Ancaq qaçqın mı olmalıydılar ki, bunlara biraz yardım olunaydı? Öz vətənlərini qoruyurlar, öz canlarını fəda edirlər. Hər dəqiqə ölümə məhkumdular. Hər dəqiqə bu ermənilər, türk öldürmək niyyətindən, xaricdən gələn ermənilər hər dəqiqə burada gəlib öldürə bilirlər. Nə eləyəcək? Heç olmasa bu kəndimizə sahib çıxaq.